Çoxsəsliliyin səsi Araz News radiosunu dinləyirsiniz. Değerli dinleyiciler, sizi Araz News radyosunun gündem verilişinde hoş gördük. Bugün İran ve Azerbaycan münasebetlerinde qorxulu bir döneme şahitlik edirik. Bugünkü verilişimizde Fars Haber Ajansında yayılan bir məqalə hakkında danışacağıq. Bu məqalədə Azərbaycan Cumhuriyyəti İran tərəfindən açıq şəkildə hərbi əməliyyatla təhdid edilir. Bu programda çalışacağıq. İranın Azərbaycan Cumhuriyyətinə qarşı bu təhdidlərinin gizlin və pərdə arxası ölçülərini analiz edək. İranın İnqilab Keşişçiləri, yəni Sepaha bağlı Fars Haber Ajansı İranın neft kartları və Amerikanın savaş müadiləsi başlıqlı bir yazısında Azərbaycan Cumhuriyyəti və Türkiyəni açıq bir şəkildə təhdid etdi və Amerika ilə İsrailin İrana saldırması durumunda bu ölkələrin Tehranın məşru hədəfləri haline gələcəyini açıqladı. Bu yazıda söz konusu senaryo savaş alovlarının Washington'un Batı Asya'daki bütün müttəfiqlərinə yayılması kimi tanımlanıb. Məqalədə qeyd olunub ki, İsrailin Azərbaycan Cumhuriyyətinin neftinə olan bağlılığı son illərdə bənzəri görülməmiş bir həddə çatıbdır və Bakını İsrailin ən həyati enerji tərəfdaşlarından birinə çevirib. Yazarın fikrincə, bu addım Azərbaycan Cumhuriyyəti üçün yalnız bir iqtisadi risk deyil, bəlkə də bir stratejik bir xəta sayılır. Fars yazının davamında İranın qabaqlayıcı savunma ya Difai Piştəstanə adlanan stratejisinə işarə edərək yazır ki, Tehranın yeni stratejisi bölgesel qabaqlayıcı savunma üzərində qurulub. Bu o deməkdir ki, hər hansı bir hücum baş verərsə, torpağı və ya ərazisi İrana qarşı əməliyyatlar üçün istifadə olunan ölkələrin hərbi bazarları, həyati təsisatları və s. hədəf alınacaqdır. Yazının başka bir bölümünde deyilir ki, Azerbaycan neftinin Bakı-Tiflis-Ceyhan lüləsi vasitəsilə Türkiye'ye ve oradan İsrail limanlarına daşınması bu ölkəni İranın hədəf alma listəsinin ön sıralarına salıb. Bu media həmçinin iddia edib ki, İsrail hərbi hava qüvvələrinin İran sərhədləri yaxınlığında yerləşən Azərbaycan Cumhuriyyətinin bazarlarında əl çatanlığı istər casusluq və nəzarət əməliyyatları üçün olsun, istər də ehtimal olunan hücum senaryolarında Azərbaycan Cumhuriyyətinin İranın hücum hədəflərinə çevrilməsinə səbəb ola biləcək digər amillərdən biridir. Fars Haber Ajansı bu mövqeləri Tehranın Bakı, Ankara və bölgənin digər paytaxtlarına mesajı kimi şərh edir və vurğulayır ki, hər hansı bir hücumda əsas amili ilə bölgesel asanlaşdıranlar ya təhsil konəndiqanı məntəqəyi arasında heç bir fərq qoyulmayacaq və qırmızı xətləri keçmənin ağır həzinələri olacaqdır. Yaddaşdan sonunda açıqca bildirilir ki, qırmızı xət çəkilib və ondan keçmək Azərbaycan Cumhuriyyətini birbaşa Tehranın açıq hədəfinə qoyacaqdır. İndi gəlin bu məqalənin pərdə arxasına baxaq. Bu məqalə bir stratejik analizdən daha çox Tehranın bölgesel dəyişikliklərə, özəlliklə də Türkiyə və Azərbaycan Cumhuriyyətinin gündən-günə artan roluna qarşı duyduğu dərin və genişlənən niyarançılığının açıq əksidir. Bu kəskin dilin arxasında niyarançılığın daha dərin bir layihəsi ortaya çıxıb. İran İslam Cumhuriyyətinin Güney Azərbaycan türklərindən duyduğu qorxu. Tehran yaxşı bilir, Azərbaycan Cumhuriyyətinin bölgənin enerji və təhlükəsizlik gəlişmələrində yerini bərkitməsi və Türkiyə ilə olan doğal bağları yalnız bir xarici məsələ deyil. Bəlkə bu mövzunun İranın daxili müadilələrinə birbaşa təsiri var. O yerdəki milyonlarla Azərbaycan türkü illərdir öz kimlik, dil və mədəni tələblərini mətrəh edirlər və Tehran tərəfindən yalnız təhlükəsizlik, yəni əmniyyəti baxışı ilə cavab alırlar. İran hakimiyyəti yaxşı dərk edir ki, 10 illər boyu davam edən sistematik ayrı seçkilik, dil və mədəniyyət kimliginin inkarı və türk bölgələrinə təhlükəsizlik açısından baxmaq, mərkəzi dövlətlə Azərbaycan türklərinin böyük bir hissəsi arasında dərin bir uçurum yaradıb. Belə bir şəraitdə Amerika və İsrailin Tehranın kontrol gücünü zəiflədən hər hansı bir hərbi müdaxiləsi bu uçurumu bir feil, bir siyasi və kimlik buhranına çevirə bilər. Bu qorxu köksüz deyil. Son yüzildə İranda mərkəzi dövlətin gücü nə zaman zəifləyibsə, Güney Azərbaycan məsələsi yenidən üzə çıxıb. Muxtariyyət hərəkatlarından tutmuş, siyasi və mədəni haqların əldə edilməsi üçün aparılan mübarizələrə qədər.
1324 ilə 1325-ci illərin, ya miladi illə desək 1945-ci ilin təcrübəsi və Azərbaycan Milli Hökumətinin sarsılması həm hakimiyyətin, həm də Azərbaycan Türk millətinin tarixi hafizəsində hələ də canlıdır. Bununla yanaşı Azərbaycan Cumhuriyyətinin prezidenti Cənab İlham Əliyevin son çıxışlarına da diqqət etmək lazımdır. Əliyev son ay və illərdə dəfələrlə dünyadakı Azərbaycanlıların haqlarını müdafiə etməyi vurğulayaraq bildirib ki, Bakı öz soydaşlarının taleyinə qarşı biganə deyil. Hərçənd bu mövqelər beynəlxalq hüquq çərçivəsində və diplomatik dillə ifadə edilir, lakin Tehranda çox vaxt təhlükəsizlik təhdidi kimi yozulur. Elə buna görədir ki, rəsanələrdə bu təhdidlər və qırmızı xətt çəkmələr xarici oyunculardan daha çox daxilə bir mesaj daşıyır. Güney Azərbaycan türklərinə bir xəbərdarlıqdır ki, bölgəsəl şəraiti öz təməl istəklərini irəli sürmək üçün bir fürsət kimi görməsinlər. Azərbaycan Cumhuriyyətinin əleyhinə olan bu təhdid dili ilə yanaşı, İran İslam Cumhuriyyətinin Qarabağ işğal illərində Ermənistana etdiyi geniş dəstəklərini və sərhəd bölgələrində PKK kimi silahlı qrupların fəaliyyətinə göz yumub və yardım etməsini də unutmayaq. Azərbaycan torpağının təxminən 1/5-i 30 ilə yaxın ermənilərin işğal altında olduğu və 1 milyon Azərbaycanlının qaçqın düşdüyü bir vaxtda Tehran yalnız tərəfsiz qalmaqla kifayətlənmədi. Bəlkə tranzit yollarını açaraq, yanacaq təmin edərək və İrəvanın iqtisadi damarlarını qoruyaraq əmələn işğalın davam etməsinə yardım etdi. Bu davranış İran İslam Cumhuriyyətinin ölkələrin ərazi bütünlüyünü müdafiə etmək iddiaları ilə tam ziddiyyət təşkil edirdi və Azərbaycan xalqının tarixi hafizəsində sağalmayan bir siyasi yaraya çevrildi. Bu tərəfli yanaşma 2020-ci ilin 2-ci Qarabağ savaşında da müxtəlif formalarda davam etdi. Azərbaycan Cumhuriyyətinin işğal altında olan torpaqlarını azad etdiyi bir vaxtda İran ərazisindən Ermənistana yanacaq, təchizat və logistik yardımların daşınması barədə çoxlu xəbərlər yayıldı. Bu xəbərlər Tehran tərəfindən inkar edilsə də, mediada yayımlanan görüntülər və İranın türk şəhərlərində, özəlliklə də Güney Azərbaycanda edilən geniş xalq etirazları göstərdi ki, cəmiyyətin böyük bir hissəsi bu yalanlara inanmır. Bu etirazlara verilən sərt əmniyyəti cavab hər şeydən çox onu isbat etdi ki, İran hakimiyyəti üçün Qarabağ məsələsi bölgənin türk mehvərinə qarşı aparılan geopolitik mühadilənin bir hissəsidir. Savaş bitdikdən sonra və meydanda yeni reallıqlar bərqərar olduqdan sonra da bu siyasət köklü bir dəyişikliyə uğramadı. Tehranın savaşdan sonraki sərhəd münaqişələrində Ermənistanın mövqesini siyasi cəhətdən dəstəkləməsi, Zəngəzur dəhlizinə açıq şəkildə qarşı çıxması və türk dünyasının birləşməsi qarşısında geopolitik sədr rolunu oynamaq həvəsi hamısı onu göstərdi ki, İranın əsas qorxusu Cənubi Qafqazda daimi sülh deyil, bəlkə Azərbaycan Cumhuriyyəti, Türkiyə və Türkistan arasında strategik bağların güclənməsidir. Bu siyasət həm Arazın quzeyində, həm də Güney Azərbaycanda türklərin bir-birinə yaxınlaşmasından duyduqları o qədim qorxudan qaynaqlanır və bugün media təhdidləri kimi üzə çıxır. Bu məsələlərdən yanaşı, İslam Cumhuriyyəti 10 illər boyu sərhəd bölgələrində PKK və onun qolu olan PEJAK kimi terror qruplarının fəaliyyətinə göz yumaraq və ya birbaşa dəstək verərək bölgədəki əmniyyətsizliyini artırmışdır. Bu qruplar yalnızca Türkiyənin təhlükəsizliyini yox, bəlkə Güney Azərbaycanlı vətəndaşların da canını təhdid ediblər. Digər tərəfdən Ankara və Bakının öz torpaqlarından İrana qarşı hərbi əməliyyatlar üçün istifadə edilməsinə icazə verməyəcəkləri barədə dəfələrlə verdikləri rəsmi bəyanatların Tehran tərəfindən görmədən gəlinməsi onu göstərir ki, bu təhdidlərin əsli hədəfi savaşın qarşısını almaq deyil, bəlkə bölgənin türk mehvərinə qarşı siyasi və ruhi təzyiq göstərməkdir. Hörmətli dinləyicilər, bugünkü gündəm verilişinin sonuna çatdıq. Yeni bir proqramda görüşmək umudu ilə əsən qalın.